Hamza selam videoya hoş gelmişsin. Bugün GTA Happy Wheels oynuyor. Eğer bu sapçıda videoları çok derece görmek istiyorsanız bu sapçı videoları like edin ve kanalıma da subscribe edin yazıdan çıkmaz. Vurup öncelik başlayalım oyunumuza. Oh çoktan da şişe sındırmamıştım. Temiz de okulda kalmıştı. Cem ya şişe sındırak çef eliyek baba. Ol burada şişe sındıran ben. Sağı süren ben. Kelleminle şişe dağıdan ben. Burada ses alan sen. Getmirəm bahiş. O durduk bir yerde. Getmeyeceğim. Baba öz istirəm. Ne olur git. Geç cehennem ol. Bir saattir burada ben özümü cırıram. Bu cevap burada. Ben şişe sındırmam. Ben. Kalat helamıza. Cep bir de sen sındır da git. Git daha da. Ne oldu? Bana döz sasefeden danıştığın sen. Yazık uşağın beyni siktirdi. Baba yaxdı daha da ben de yüz istedim da. Anmısın git sen sındır. Benim sözüm yoktu sana. Git anmısın sındır. Beter de sındır da bilirsin. Oğul az ses sal. Güzel oğlan. Az ses sal. La sındırıram sındıram varam. Sana ne? Bunlar var seçli o yüzden. Oğul size atacağım büyüyünce ders burada. Seri ders. Baba atma bizi əmi. Atma beni. Kıçımdan yapışma. Sen Allah. Atma. Atma. Abi bizden ne düşmançılığım vardı? Sinan Bala hiç düşmançılığım yoktu. Fakat istedim ölersiz. Hem de eleyan geçmir ha? İstesem getiririm. Ya bura lan. Lan şortundan yapışı batarım zaten. Abi biz atmadan ne olur sen Allah. Ben ölüm. Kıçımdan yapışı belirlemem. Eleyan. Eya kaldı derdimde. Git Stephen. Abi biz atmadan ne olur. Atacıyam. Atacıyam. Siz benim peysame yağızı soksuz. Ben atacıyam sizi. Geç git görüm. Ola. O da ürün. O da kardeşinle yollayıram yavru. O da sanki. Sizde neçə daha vardı? Bəs görək. Qolum yoruldu lan. Bəs də az gəlin. Orası bu çocukları. Gedin. Lan. Sen nenim. Biraz git git. Onu parça pinciye de görüm. Onu parçala. Parçala o da sen ki geçiyorum. Əmi bizi niye atırsan əmi? Əmi senin vicdanı var əmi. Əmi atma bizi. Ol kol kıçını sokmasan oraya. Şey sen ben tapanmayacağım ha? Atarım tutarım bile abi. Bak buraya bir elli oturtarım bile abi. Bak oturtarım gördün uçtun. İndici kaldı o bir sigerter. Şimdi o da oturtatıyım. Amına, amına kodu. Atamıram sözü. Siz ne yemisiniz bugün bu tür? Eş, kalkız amıram. Olan sen? Yusuf, sen de ne? Sarı olan. Gelime atımı bir daha bir top atacağım ben. Top atacağım kutulsun bu. Hem bala danış da bir saatte beynimi nehtin yiyse. He, niye danış mı sen be? Bu düzünü yalandan bu düz durduk. Baba danışan da mı? Yaman değilsen ahi. Ol niye danışırsan bak temel çözümü bulsam mıydı? Danışma dedi baba salsan bizi yere ben iset demedim. Baba bak buradan gidecek baba hem mamamın yanına orada bize süt verirsin. Ol sana değil bir danışmak temel çözüm dağılırdı seni görüm. Ol bak danışma temel çözüm dağılmasın buraya gidebilirim. Bak buraya ol. Baba sen temel çözü ver. Ben yokum yine de öldün. Seni ben evveli. Baba hara bağırsın beni. Bağacağım seni mi? Şokolatalam. Gir. Ah. Gir oru. Ah. Yaxdı. Balık kal orada. Mənə də soxma çoran. Ala. Yaxdı kal orada da beynimin ətini yeme orada. Baba mənə də apar da. Baba. Baba mənə də apar. Baba. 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 Bətəm öldü. Yaxşı oldu hiç söylemezdim çok bir şeref adamıydı. Git. Noobsan sen. Git. Noob. Noob gediş. Ben geri buraya gidem evime çöre yaparım. Evimde uşaq tahtı. Uttum. Uttum da. Bu hesab olar da. Ha hesab olar. Hesab olar evime çöre yaparabilirim ben bundan sonra. Allah məni saxladı. Bax xacalar, qacılar, qardaşlar. Bura təhlükəlidir, orada durmayın.
Bax, mən dedim da sizə və ətərini açdı, durmayın. Niyə axı? Aldı, sənə də birləşdirdim, üz istəyirəm. Gözəl. Danışdırılıq zindicanlığında cəhə ilişdirəsinlər. İlişdirməsən, ilişdirərlər. Bax, bir, mən ilişdirmədim, gör. Aqibətim nə halə qalıbdı. Cət, amına. Hacı, niyə axı? Gedən başda niyə beynimi cırırsan axı? Hə? Yox, cəladım. Sənə nə? Topumu dəbərdərəm. Dəbirinə çəkilib, bu qocaların əlindən çəkilib. Bax. Olan, korona da gəldi, bitmədiyiz. Ay sizi, karma tutdu məni, karma adamı o söz elər, karma. Hadi sən işmə havada, oradan içi oydan boşaldı, gəl, tolib bir məsəfsən. Çıçıq görüm, Hadi sən də səhəcək, Allah, geçdi. Bundan sonra da geçirdəcək, hadi sən də çəkil. Cəhənnəmə, hadi, Lan qərə kişi, dımbılı kişi, ətcə oldu şey. Öldüm ki, nə? Baba, xoracı da mən səndən bağım oturacağım çəxsürə. Ol, ey biləsən. Çəxsürmə ama, xoşal olma ki. Ey biləsən, klaslarla pul verim. De görəm bir, 28, bezafi 63 neçələr. Tez de görəm bir. 28, 5, 63, 10, 3, 4, 8, 4, 10. Baba, nə əşşəyəsən, düz bir hesablıram. Hesablama lan. Bir saatdən ya on, cavabını bilməsən, hə? Bir saatdən on adam cavabını bilməz, hə? Səhli yağımda parım böyük iş görəm, bax mən. Səh, mən əvvəldə cəhəsə sıxt edəydik, qoyaydik, öləydin. Öl görüm orada. Bax, həmcə mənə də cüddəza verəsən, bax, səni görüm. Baba, top deyə gördü ucu fırlanır mən, beyni başı, Baba, mənə tək qoyma, baba, mənə tək qoysan, geysan. Bax, sən də əli tutdun, baba, gəlirəm, baba. Sən də əli ötürməyəcəm, baba, çayaqda qotutdum, gəlirəm. Oğul, sən heç görmədən, mən burada canımı ilə cəbəlləyəcəm. Baba, mən burada sən də əli tutub sənə gətirəcəm. Özümü də tutub gətirəcəm. Düz bir, gəlirəm, baba. Babamı mən qurtaracaqam. Qoymayacağım üçün. Baba, burada mən məlləq aşıram. Söz deyən demirsən, baba. Bak, qolumla güllə atıram. Bak, bura fırlanıram, məlləq aşıram. Baba. Baba! Ol, bak, bir diş duracaqsan indi. Bu top gələndə geçəcək. Geçəndə də gələcək. Güldün, qandın. Qaç olan namını. Baba, yenə həmən pox oldu. Baba, yenə həmən işi gördüm. Da ürəyən qalıb. Git görüm sən. Başıma, beynimə bəla olmasan. Tazə manç, sən varsan. Heç görəm. Baba, kayma tutdu biləv. Kayma sənə girsin. Baba, bu işlərinə nən çəhdadır. Şəmə ucur, nirin sən? Qan dökür mənim üstümə. Yox, çelirəm. Mən sən dədəm. Zindicanlıqdan doymuşam da. Gecəm də özüm atam suva. Sudan da qutulam. Qız çəkil o yüzden. Qız sənə deyirəm. Çəkil kəllərin girəcəm biləvə. Oğlan, sən niyə bıçaq götürüm sənə? Lan, girəcəm biləvə ha, odur. Aferin mənə. Bax qız, bayaqdan da sənə öldürəmirəm. Uşağı öldürürəm. Uşaq da mənə öldürürək. Geç görüm uşaq. Ah, götürmə gid. Ah, çıxdı. Yaxıcəl. Bir dəfəlik idi. Götürmə yox. Evet. Səhniyə istəyəni geçdi qoranı. Yaxıcı. Bax, qadın. Gözəl xanım. Ərəbi qıçın sındırıram burada. Otu evində çava pişir. Get, çava nəcə pişir əllə. Qəzava pişir. Bax, xanım, sən nənə. Bax, çıxanmıram ora. Sənə çıx get deyirəm. Mən xanımları döyünmürüm. Allah, götürmə girdi o Baba, bizi buradan çıxarda bilsin, sənə kişi-kişi deyəcəm. Ol, kişi-kişi yanı mənə. Bilmirəm, birdən yadıma gəldi. Ol, kəlmələri bir düzəməli intiqab edək. Kişi-kişi adında bir zadımız yoxdur. Bəşlə, baba. Baba, sən bura geçsin, mən sənə bəstən alacaq. O da? Gəl. Yox, yox.
Uttum. Ol, bəs dənim anı mə? Həm, bəs dənim anı? Baba, deyim alacağım da, da niyə zor elsin bu tür? Ol, al da, bə. İndi vəxt olmasa, havaq vəxtidir, bə. Baba, gör, sən indi bar bağırsaq eşiyim, eşiyə tökülmüşəm. Mən nəzirin səhər fəstəni alım. O da düz sözdür. Bəli, səcülləyəndən sonra ceyda fəstəni alıq. Bəstəndə qonaqım sənə. Da bəstəni almasan çəximin dalısına mindirməyəcəm. Bildin? Bastım baba, tam mindirməsən. Baba, bura harad mənə gətirməsən cinə. Əliyən aparırsın da məni. Oğul özün dedin da mən apar oynatmalı diyarını. Mən oturacağım oynatmalı oynadan. Mən harada dedim o söz? Sən demədin. Mən oturub oynatmalı diyarını, mən oturacağım oynatmalı oynayan. Mən harada sözü dedim? Mən dedim mən apar çərxə al. Mən vaxtada. Baba. Baba mənə də beynimə apıldılar. Baba bir daha söz deyim. İkimiz də həmən pozisiyonluyuq. Bax bir. Baba otum üstümdə baba. Oturacağım üstünde. Baba niye oturursan üstümde? Tüm beşerefim. Ben otururum üstünde. Mamam evde bizi gözdür. Bak, bak bir koca kişilere. Bak bir. Ol bulma. Ol hansı sensen? Ha, sen hansısın? Hansı tez patlas o mənim uşağımdır. Bu özümü tanıyırım. Evvelimde özünü idim. Ha, baba özüm idim o. Yaxşı da, görürsən uşağımı nə tanıyıram? Hə, bəh tanıyırsan məni. O da, dediyim də, hamıdan tez patlayan olsa, o sənsən də. Bəli, ondan bilirəm ki, mən zıt patlatsan ona görədir də. Hə, hardan bildin? Ah, biraz da git, biraz da git otaq. Baba, iyi belə, sizin necə anlıq eləmişəm? Bir dənə mən PS5 almadım mı? Oğul, sən nə qədər zindicanlıq edirsən? Baş götürsən, 3 yaşın, 4 yaşın əvvəl ibtidai geyirsən də sən? Baba, deyirəm mən pəncum ibtidai, nə əvvəl ibtidaisi? Olsun da nə fərq edir? Ha pəncum, ha əvvəl. İkisi də bir poxa da yaramır. Hamısının pulu çox, ərzişi az. Baba, elə demə, mənim klasda xanım müəllimin mənə deyir sarı olan. Lap qəşəy eləyim, mən də sənə deyim qəri olan, gə patladın biləvə, ol qırmızı olan, geç. Bax, mən özümə geçirdim. Baba, getmə də, bax, qıçından yapışdım sən. Baba, baba, başıma mənim. Yas dostlar, ümid varam ki, videoyu buradan söymüş olasınız. Əgər video söymüşsünüz, mən like edib və dostlarınızı da yollama yazıdan çıxmasın. Buradan çıxan katlarını eləyə biləsiniz, OBC videolarımı gedəsiniz və buradan da eləyə biləsiniz, subscribe olasınız. OBC videodan özünüzü yaxşı baxın, feylə. Bye bye.